Azərbaycan gəncləri indi Avropanın müxtəlif ölkələrində təhsil almaqla yanaşı, özləri də xarici tələbələrə təlim keçirlər. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayevin sözlərinə görə, hazırda bu sahədə Azərbaycanın kifayət qədər potensialı var. Bunu ölkə prezidentinin sərəncamı ilə Gənclər Fondunun yaranması da sübut edir. Belə bir təşkilatın yaranma təcrübəsini elə Avropalılar da Azərbaycandan öyrənmək niyyətindədirlər. Sərhədsiz Gənclər Əməkdaşlığı adı altında Bakıda keçirilən Beynəlxalq Gənclər Forumu da Azərbaycan gəncliyinin inkişafından xəbər verir. Bu forumun məqsədi Avropa Komissiyasının Gənclər Fəaliyyətdə proqramı və tərəfdaş ölkələr arasında qeyri-formal təhsil sahəsi üzrə Beynəlxalq Gənclər Əməkdaşlığının tanınmasının inkişaf etdirilməsidir. İntiqam Babayev Azərbaycan Gənclər Təşkilatını beynəlxalq layihələrdə daha aktiv olmağa çağırıb.